Salam. Az öncə çox üzücü bir xəbər aldıq. Belə ki, 44 günlük vətən müharibəsindən sonra ilk media həmkarlarımızı itirdik. Allah rəhmət eləsin. Qeyd etmək istəyirəm ki, onlar Kəlbəcərdə minaya düşüblər və Azərbaycan televiziyasının operatoru Sirac Abışov və Azərtacın əməkdaşı Məhərrəm İbrahimov. Qeyd etmək istəyirəm ki, və elə bununla bağlı Azərbaycan Respublikası Baş Prokurorluğu və Daxili İşlər Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir. Ermənistanın silahlı qüvvələri beynəlxalq humanitar hüququn əsas norma və prinsiplərini, o cümlədən 1949-cu il tarixli Cenevra konvensiyalarının tələblərini kobud şəkildə pozmaqla ərazilərimizi minalayaraq vətəndaşlarımıza qarşı cinayət əməllərini davam etdirir. Belə ki, 4 iyun 2021-ci il tarixində saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu KAMAZ markalı sərnişin avtomobilinin rayonun susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində 3 nəfər Sirac Abışov, AzTV telekanalının operatoru, Məhərrəm İbrahimov, Azərtac Xəbər Agentliyinin əməkdaşı, Arif Əliyev, rayon icra hakimiyyəti başçısının susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini həlak olmuş, digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdiriblər. Dərhal prokurorluq və polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilmiş, məhkəmə tibb ekspertizası təyin edilmiş, digər prosessual hərəkətlər yerinə yetirilmişdir. Faktla bağlı Azərbaycan Respublikasının hərbi prokurorluğunda cinayət məcəlləsinin 100.2 maddəsi ilə 116.0.6 və digər maddələri ilə cinayət işi başlanmışdır. Hazırda intensiv istintaq əməliyyat hərəkətləri həyata keçirilir. Allah rəhmət eləsin. Və qeyd etmək istəyirəm ki, bugün Real İntervüda qonağım Azərenerji Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr və Mətbuat Xidmətinin rəhbəri Teymur Abdullayevdir. Qeyd etmək istəyirəm ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Bakının Binəqədi rayonunda Azərenerji Açıq Səhmdar Cəmiyyətini yenidən qurulan 110 kilovatlıq Binəqədi yarımstansiyasının açılışında iştirak edib və biz bu münasibətlə Real İntervüda müzakirə edəcəyik. Hoş gəlmişsiniz. Sağ olun. Nur xanım, mən də ilk öncə dünyasını dəyişən həmkarlarımıza, o cümlədən digər vətəndaşımıza Allahdan rəhmət diləyirəm. Ailələrinə Allah səbir versin. Hər iki əməkdaşı mən tanıyırdım şəxsən. Bu bizim ümumiyyətlə mətbuatımız, mediyamız və Azərbaycan ictimai siyasi həyatı üçün, ümumiyyətlə Azərbaycan xalqı üçün çox böyük itkidir. Allah hər ikisinə rəhmət eləsin və digər vətəndaşımıza da həmçinin həyat davam edir. Sizin qoyduğunuz konkret məsələyə gəldikdə isə Binəqədi yarımstansiyasının dünən açılmasına bağlı, bəli, dünən Cənab Prezident İlham Əliyevin iştirakı ilə Binəqədi yarımstansiyasının açılışı oldu. 110-35-6 kilovoltluq Binəqədi yarımstansiyası 70 il əvvəl istismara verildiyindən istismar müddətini dəfələrlə keçmişdi. Yarımstansiya bütün avadanlıqları və texniki göstəriciləri çox aşağı səviyyədə idi. Digər tərəfdən təbii ki, artan tələbat da yarımstansiyanın yenidən qurulmasını vacib edirdi. Çünki bu yarımstansiyada tez-tez qəza açılmaları, qısa qapanmalar olurdu. Ümumilikdə yarımstansiyaların yenidən qurulması çox əhəmiyyətli bir məsələdir. Qəzaların qarşısına alınması, qəza rejimində yükün bir yarımstansiyanın üzərinə digər yarımstansiyasının üzərinə keçirilməsi, itkilərin azaldılması və eyni zamanda istehlakçıların daha keyfiyyətli və dayanıqlı enerji ilə təmin edilməsi üçün yarımstansiyaların yenidən qurulması olduqca əhəmiyyətlidir. Və Teymur müəllim, elə hamımızın yadındadır ki, 3 il əvvəl, 2018-ci ilin yayında Azərbaycanda elektrik enerjisi kəsilmişdi. Bununla bağlı islahatlar aparıldığı geniş tikinti yenidən qurma işləri görüldü. İndi vəziyyət necədir bu mövzuda? Bəli, siz qeyd etdiyiniz kimi, 2018-ci ilin 3 iyul tarixindəki o enerji sistemində qəza baş vermişdi. Bundan bağlı Cənab Prezident tərəfindən dövlət komissiyası yaradıldı. Hökumət tərəfindən xüsusi master plan və master planın tərkib hissəsi olaraq rehabilitasiya proqramı hazırlandı. 2018-2021-ci illəri əhatə edən və bu rehabilitasiya proqramı çərçivəsində 12 elektrik stansiyası və 20-yədək yarım stansiyada yenidən qurma, təmir və bərpa işləri aparıldı.
görülmüş işler nəticəsində, məhz qəza baş vermiş Mingəçevirdəki Azərbaycan İstilik Elektrik Stansiyası, bilirsiniz ki, ötən il bu vaxtı yenidən qurmadan sonra istismara verildi və digər elektrik stansiyalarında, Cənub Elektrik Stansiyasında, Şimal Elektrik Stansiyasında, Şəmkir, Sumqayıt və 6 ədəd modul elektrik stansiyasında və su elektrik stansiyaları üzrə Mingəçevir su elektrik stansiyasında, Şəmkir su elektrik stansiyasında yenidən qurma, təmir və bərpa işləri həyata keçirildi və nəticədə ümumilikdə elektrik stansiyaları üzrə 1300 megavatdan artıq itirilmiş güc bərpa olundu. 1300 megavat belə deyəndə sözdə bir rəqəm kimi görünür, amma siz təsəvvür edin ki, böyük bir elektrik stansiyalarımız, məsələn bizim normalda 300 megavat gücü olur. Məsələn, deyək ki, Azərbaycanın hansısa bir regionunun, götürəndə 6-7 rayonun yükü hardasa 200 megavatdır. Məsələn, belə götürək, 200-300 megavat. 1300 megavat çox böyük rəqəmdir. Və o itirilmiş güclər bərpa olundu. Stansiyalarda dayanıqlıq, etibarlılıq təmin edildi. Və artıq bununla yanaşı yarım stansiyalarda bildiyiniz kimi artıq ondan artıq yarım stansiya Cənab Prezidentin iştirakı ilə belə deyək, istismara verilib yenidən qurmadan sonra və eyni zamanda yeni yarım stansiyalar Böyükşor yarım stansiyası 220 kilovatlıq Böyükşor yarım stansiyası istismara verilib və bu müddət ərzində Şimal 2 400 megavatlıq Şimal 2 elektrik stansiyası istismara verilib. Yəni generasiya mənbələrində vəziyyət artıq yüksək səviyyədədir. Biz əslində enerjinin ötürülməsindən və istehsalından danışdıq. Bəs enerjinin idarə edilməsi istiqamətində hansı ciddimlər atılıb? Yəni, sinxronlaşdırılmış işlər görülübmü? Bəli, siz çox düzgün qeyd elətdiniz. Biz, çünki əvvəldən yarım stansiyalardan danışdıq Bəli. Və eyni zamanda generasiyadan danışdıq. İstər istehsal, istər ötürmə, istərsə də idarə etmə. Bunlar bəzən bir-birlərinlə bunları ayırmaq mümkün olmur. Çünki o qədər bir-birlərinə bağlıdırlar ki, bunlar, yəni canlı orqanizm kimi bir-birlərinə bağlıdırlar. Və enerjinin idarə edilməsi istiqamətində də bu reabilitasiya proqramı çərçivəsində çox böyük işlər həyata keçirildi. Məsələn, mən sizə deyim, reaktiv gücün kompensasiyası istiqamətində çox böyük layihə reallaşdırılır. Azərbaycanın iki düyün nöqtəsi olan Goranboy paylayıcı məntəqəsində və 330 kilovatlıq yaşma yarım stansiyasında şuntlayıcı reaktorlar quraşdırılır. Bundan başqa, deyək ki, yeni SCADA sistemi yaradılır, artıq birinci mərhələ başa çatıb və ikinci mərhələdə başa çatmaqdadır. Yəni, son belə deyək, günlərdir. Və bundan başqa, tezliyin tənzimlənməsi istiqamətində rele mühafizəsinin yenidən qurulması, əks qaza avtomatikasının tam yenidən qurulması istiqamətində çox böyük işlər görünür. İndi mən biraz bunları belə deyək, termin olaraq deyirəm. Yəni, əks qaza avtomatikası çox önəmli bir məsələdir. Məsələn, deyək ki, qaza anında əks qaza avtomatikasının işə düşməsi çox vacib məsələdir. Məsələn, o Mingəçevirdə qaza olanda əks qaza avtomatikası ən böyük problemlərdən biri əks qəza avtomatikası ilə bağlı oldu. Tezliyin düşməsi ilə bağlı oldu. Məhz ona görə də ölkədə o boyda, məsəl üçün, enerji sistemində o boyda problem yarandı. Artıq bunlar sistemli şəkildə bunlar olanda, deyək ki, təbiət hadisəsində olur, deyək ki, hansısa bir külək və digər bir məsələlər ola bilər, susuzluqdan bağlı və yaxud hansısından bağlı, eyni zamanda texnikadır bu. Əgər, belə deyək, qəza açılması olanda əks qəza avtomatikası işə düşən kimi qəza lokallaşdırılır. Yəni, bütün ətrafa yayılmasının qarşısı olur. Elə həmən yerdə lokallaşdıranda digər elektrik stansiyalarını, yarım stansiyaları əhatə etmir. Yəni, bütün bunlar hamısı artıq həyata keçirilib və bu istiqamətdə də çox böyük işlər həyata keçirilib və keçirilməkdədir. Və işğaldan azad olunan ərazilər, yəni bəs orada elektrik enerji sisteminin qurulması istiqamətində hansı işlər gedir, nə yerdədir? Yəni, təbii ki, biz layihələri izləyirik, son deyəsən Şuşa şəhərində olmuşdu layihə, amma ki, istərdim bugünkü gündən bağlı da danışasınız ki, bəs oralarla bağlı vəziyyət necədir?
Bəli, bu işğaldan azad olunan ərazilərin enerji sisteminə qoşulması, Azərbaycanın ümumi enerji sisteminə qoşulması, ümumiyyətlə elektrik təchizatının təmin edilməsi istiqamətində çox böyük işlər görülür və yəqin ki, siz bunların hamısından xəbərdarsınız. Ən böyük işlər, belə deyək, məhz elektrik enerji sahəsində görülür, çünki indiki mərhələdə, çünki ilk növbədə təbii ki, elektrik enerjisinə təchizat olmalıdır ki, digər işlər də görülə bilsin. Məsələn, adi bir şey deyim, deyək ki, nəsə bir tikinti gedəndə də bir direlin ən azı işləməsi üçün elektrik enerjisi Əlbəttə olmalıdır. Ki. Yəni, bütün sahələrdə, yerlərdə Önəmli. Bu təmin olunmalıdır. Bu istiqamətdə bildiyiniz kimi artıq Şuşa yarımstansiyası ötən ayın 12-sində Cənab Prezidentin iştirakı ilə istismara verildi. Hansı ki, Şuşa yarımstansiyasına, Füzulinin Kürbəli yarımstansiyasından 75 kilometr məsafədə 110 kilovoltluq 2 dövrəli Şuşa 1 və Şuşa 2 xətti çəkildi. Yəni, siz təsəvvür edin ki, o 75 kilometr məsafənin 25 kilometri minalanmış ərazi idi. Qalan hissəsi meşə, dağlıq, yəni gözünüz getmişsiniz, bilirsiniz o yolları, çox keçilməz bir meşəlik zona, çox keçilməz bir dağlıq ərazi və minalanmış ərazi idi. Və onu, o 75 kilometr, 110 kilovoltluq xətti olan bir ərazinin cəmi 73 günə rekord bir müddətdə, o yarım, ən qısa vaxtda o işlər qurtardı və Şuşa eyni paralel olaraq da Şuşa yarımstansiyası dikildi və istismara verildi. Bundan başqa Şükürbəylidə yarımstansiya, Füzulinin Şükürbəyli yarımstansiyası genişləndirildi. İşğal olunmuş ərazilərə, işğaldan azad olunmuş ərazilərin elektrik təchizatında o yarımstansiyanın çox böyük rolu var. Oraya əlavə xətt gətirildi, yarımstansiya genişləndirildi. Və bundan əlavə, deyək ki, orada artıq işlər başa çatıb, bundan əlavə Füzulinin özündə yeni 110 kilovoltluq yarımstansiya tikilir, ora xəttə çəkilib və yarımstansiyada işlər tamamlanmaqdadır. İşğaldan azad olunan Ağdamda 2 dənə yeni 110 kilovoltluq yarımstansiya tikilir. Füzulidə, Cəbrayılda, Qubatlıda, Zəngilanda hər birində bu dəqiqə yeni yarımstansiyalar tikilir, 110 kilovoltluq xəttlər çəkilir, yəni yüksək gərginlikdə anker dayaqlardan tikilir və eyni zamanda Kəlbəcərə 110 kilovoltluq yeni xətt çəkilir, o da Murova aşmaq aşaraq siz təsəvvürünüz 70 kilometr məsafədə 110 kilovoltluq xətt çəkilir və Qamışlı deyilən ərazidə yeni 110 kilovoltluq yarımstansiya tikilir, orada da işlər artıq böyük hissəsi görülüb. Yeri gəlmişdən qeyd edim ki, o Qamışlı deyilən ərazi elə bugün dünyasını dəyişən həmkarlarımızın olduğu susuzluq kəndinə yaxın bir yerdir. Yəni, o bunu niyə mən deyirəm? Yəni, deməyim odur ki, orada minalanmış ərazidir. Siz təsəvvürün o 70 kilometr məsafədə xət... Səhv etmirəmsə, siz də olmuşdunuz bu yaxınlarda. Bəli, bəli. Biz demək olar ki, işğaldan ərazi olan bütün yerlərdə olmuşuq. Gedirik, orada fəaliyyətimizi həyata keçiririk və o ərazidə də siz təsəvvür edin ki, o xəttlərin çəkilməsi, işlərin qurulması istiqamətində çox böyük işlər həyata keçirilir. Yəni, bundan başqa mən sizə deyim ki, Kəlbəcər və Laçında o cümlədən Suqovuşanda bildiyiniz kimi çoxlu kiçik su elektrik stansiyaları olub. Suqovuşan 1 və Suqovuşan 2 kiçik su elektrik stansiyalarında artıq işlər yekunlaşmaqdadır. Bildiyiniz kimi dünən Binəqədi yarım stansiyasının açılışında o görülən işlərdən bağlı görülən işlərin son vəziyyətinə bağlı Cənab Prezidentə məruz edildi. Və bundan başqa yaxın vaxtda Kəlbəcərdə yeni 2 ədəd su elektrik stansiyasının artıq tikinti və yenidən qurma bərpa işlərinə başlanılacaq. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun. Qeyd etmək istəyirəm ki, dünən Cənab Prezidentin iştirakı ilə 110 kilovatlıq Binəqədi yarım stansiyasının açılışı olmuşdu və bununla bağlı Real İntervuda qonağım Azərenerji Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqədar və Mətbuat Xidmətinin rəhbəri Teymur Abdullayev idi. Sağ olun, salamat qalın.